Pandemiya dövründə həkimlərin xəstələrə qarşı olan səhlənkarlığı, məsuliyyətsizliyi durmadan davam edir. Elə bu səhlənkarlıq ucbatından dünyasını dəyişən Təranə xanımın da dediyi kimi, xəstəliyi öldürmür. Öz millətimizdən, canımızdan, qanımızdan olan həkimlərimiz öldürür bizləri. Bu qədər laqeyd olmağı kimə və nəyə borçlu olduqları bilinməyən həkim deyilən bu şəxslər insan həyatını çox ucuz tutmağı necə bacarır? Vicdanı qarşısında nə cavab verir? Maraqlıdır, görəsən bunların heç vicdanları varmı ki? Bəs deyilmi bu qədər məsuliyyətsizlik? Aynur, yaza bilmirəm, sənə qurban. Danışacağım, qulaq as. Bu səsi silmə. Mən sənə deyəndə götür gedərsən Səhiyyə Nazirinə. Yaxşı, iki gecədir baba. Mən bura gələndən sestralar da, xadimələr də bir otaq var. Geçek bezedilmiş. Girirler akşamdan kapını bağlayırlar. Geçek piknik stolu açırlar. Yeyirlər, içirlər, ne xəstələr verirlər, gətirir, imanım Allah anası bilmirəm. Piknik eləyirlər. Anan qurban, hansısa bir xarici bir oteldədirlər, bunlar istirahətə gəliblər. Xəstələr burada yapıyor, şimdi elə kızdırması çəkiləndə var. Mənim kimi can verənlər də var. Bala denən gecə gəlib yoxlayırlar. Bala bir gecə Kərim kimi üst üstümə yapmışam. Bu səsi silməm, aman qurban. İndi bu ses dayandı mı şeydi. Az, xadimə, axşamdan yeyib, içib, çıxıb gedib evinə. Sestrada girib otağa, qapını döyüb gücün çıxartmışam. Gəlib təzyiqimi ölçüb, demişəm, nə olar, mənim şeydi, nədir, qızdımamı döyüb, dedi, yoxdur qızdımam. Dedim, az yanıram, nə yoxdur, gətirib qoyub, gözüm görmür, qaranlıqdır. Az dedim, o ışığı yandı, qaranlıq dünyada yaşayırıq. Bax, 37, dedim, az 37, nədir, 38-9 deyib burada. Sən nə danışırsan, mən aladırsan. Dedim, az səni kimsini qoyun stola dərs keçirəm. Az mən 15 il oxumuşam, səni kimsini dərs keçirəm. Nəysə, anan qurbanı, bu səsi silmə, qoy mənim başıma bir iş gəlsə, adlarım bilmirəm. Günən neçəsi, mən bura gələndən neçə gündür, bax, bunlar ikisi də, hansı düzdür, növbə növbəli, hamısı belədir. Anan qurban, get, xadimə. İnanırsan, burada virus adam öldümür. Burada natəmizlik, həkimlər, səhləkar, sestralar, qəşəng istirahətə gələn, hansısa bir 5 ulduzlu oteldə yaşayan xadimələr. Salam, aman qurban. 5 ulduzlu oteldə və Türkiyədə hamısından cındırından cınır ki, özlərini heylə parırlar. Nəysə, aman qurban. Azaz qədə, aman qurban, bu səsə silmək, qızdıman var, dərman içeyim, bir az çay salı içeyim, masimə sursun, bəlkə yatdım. Sağ ol, öpürəm, əgər hələ mazən gələmə, bəlkə yatdım. Əgər zək gələr, açmaramsa qorxma, gecə yatmamışam. Sağ ol, hamınızı öpürəm, bağlarınızı da özünüzdən müqayyət olun. Çalışın xəstələnməyim, aman qurban. Xəstəlik adamı öldürmür, həkimlər öldürür, bala, Bəhrəm Bağırzadəni həkimlər öldürür, narahat olma. Teymir Əmni həkimlər öldürür, mən dəqiq ərzə yazaram, 5 barmağımla basaram, böyük bir qol çəkərəm. Sağ ol, öpürəm, sağ ol, danışa bilmirəm, öpürəm, ana qurban, sağ ol. Bu səsin sahibi 63 yaşlı Təranə Abdullayeva iyunun 16-sında elə bu səsi WhatsApp vasitəsilə ailə üzvlərinə göndərəndən təxminən 1 saat sonra Sabirabad rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsində koronavirustan həyatını itirib. Təranə xanımın bacısı Qızayla Kərimi məsələ ilə bağlı danışır ki, bir neçə gün imiş Təranə xanım özünü yaxşı hiss etmirmiş, ancaq övladlarına da bildirmirmiş. Hərarəti düşməyəndə övladlarına xəbər verib, övladları dava dərman etsələr də fayda verməyib. İyunun 14-də təcili yardım çağırılıb. Stat. Xalam 271 sayılı orta məktəbdə ibtidai sinif müəlliməsi işləyirdi. Bildiyiniz kimi karantinlə əlaqədar aylardır məktəblər bağlanmışdı.
Yoldaşı dünyasını dəyişib, qızları ailə qurub, tək yaşayırdı. Biz xəbər tutanda artıq neçə günümüş ki, qızdırması 39.5-dən düşmürmüş. İyulun 14-də təcili yardım çağırdıq. Həkim isə test üçün yaxma götürmədi. Xalama eləcə baxıb dedi ki, koronavirus əlaməti yoxdur. Ancaq ağciyərləri yoxlatdırmağı məsləhət gördü. Elə həmin gün onu rentgenlə keçirdik. Rentgenin nəticəsinə baxan həkim isə dedi ki, təcili ağciyərin üstünə götürün. Apardıq. Xəstəxana qəbul etmədi. Xalam saatlarla halsız vəziyyətdə xəstəxananın həyətindəki skamyanın üstündə can çəkişə-çəkişə qaldı. Axırda xalam qızları səs-küy saldılar. Çünki artıq xalam qızdırmadan huşunu itirirdi. Qızlar qışqırırdı ki, anamız ölür. Xəstəxanaya qəbul edin, kömək edin. Həmin günsə xalamı xəstəxanaya qəbul etdilər. Statın sonu. Görün səhiyyəmiz nə yerə gəlib çatıb ki, vəzifə borcu olan şeyləri etməsi üçün insanlar bu həkimlərə xahiş edir, yalvarırlar. Daha sonra Ayla Kərimli deyir ki, xəstəxanaya qəbul olunandan bir qədər sonra Tərənə xanım qızlarına yazıb. Saatlar keçməsinə baxmayaraq, hələ bircə dəfə də olsun ona həkimlərin yaxınlaşmadığını, qızdırmasını ölçən, halını soruşanın olmadığını bildirib. Sabah gün iyunun 15-də Tərənə xanımın ailə üzvləri xəbər tutub ki, onu təcili yardım maşını ilə ağciyərin üstündən Sabirabad rayon mərkəzi xəstəxanasına götürüblər. Stat, xalamın telefonuna zəng çatmırdı. Biz narahat idik. Vəziyyəti öyrənmək üçün ağciyər institutu ilə əlaqə saxlaya bilmirdik. Daha doğrusu, həkimlər zənglərimizə cavab vermirdi. Həftə sonu karantini ilə əlaqədar isə evdən çıxa bilmirdik. Nəhayət, xalam özü zəng vurdu, dedi ki, Bakıda ona təcili yardım maşınına qoyub, hansısa rayona aparırlar. Xalama xəstəxanadan çıxanda evə zəng vurmağa da imkan verməyiblər ki, məlumat versin. Sonra zəng vuranda dedi ki, onu Sabirabad rayon mərkəzi xəstəxanasına gətiriblər. Səbəbini özü də bilmir. Biz rayona gedə bilmirdik, çünki yollar bağlıdır. Nə edəcəyimiz də bilmirdik. Sabah gün xalam bizə səs atdı, həkimlərin ağır xəstələrlə davranışından narazılıq etdi. Deyirdi, başıma bir iş gəlsə, özüm olmasam da səsimi götürüb Səhiyyə Nazirliyinə gedərsiz. Daha sonra Ayla Kərəmi Tərənə xanımın ölüm xəbərini xəstəxananın baş həkiminin mərhumun qohumu olan bir həkimə telefonla dediyini və sonra cənazənin Bakıya gətirildiyini bildirdi. Stat Xalamı kəfənə bükmüşdülər, halbuki deyilənə görə koronavirustan ölənləri xüsusi izolyasiya qaydasında bükürlər, özləri dəfn edirlər. Xalamın evi Bakıxanov qəbristanlığının yaxınlığındadır. Elə mənim qardaşım və xalamın kürəkən apardı, qəbrin içinə də qardaşımla xalamın kürəkəni düşdü. Hər şeyi özləri etdi. Statın sonu. Elmi tədqiqat ağciyər xəstəliklərinin üstündən isə bildirilib ki, Tərənə Abdullayevaya ilkin yardım göstərildikdən sonra o yer çatışmazlığına görə təcili yardım maşını və həkim bir qada ilə Sabirabad rayon mərkəzi xəstəxanasına köçürülüb. Sabirabad rayon mərkəzi xəstəxanasından isə bildirilib ki, Tərənə Abdullayeva digər xəstələr kimi izolyasiya şəraitində yüksək səviyyədə müalicə alıb. Ancaq Tərənə Abdullayeva xəstəxanaya daxil olarkən artıq gec olub. Şəkər xəstəsi olması isə vəziyyətini daha da ağırlaşdırıb. Təbib, Səhiyyə Nazirliyi, operativ qərargah bizneslərini daha çox qazanmağı düşünməyib, sözün əsil mənasında xalqı fikirləşsə, bu kimi hadisələr yaşanmazdı. Bu səhlənkarlıq ilk deyil, sonuncu olacağına da heç ümid yoxdur.